Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. İyunun 3-də Rusiyanın paytaxtı Moskvada Grand Seton Plaza biznes mərkəzində yanğın baş verib. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Yanğın biznes mərkəzinin 4-cü mərtəbəsini əhatə edib. Yanğın zamanı binada insanlar olsa da zərər çəkənlər barədə məlumat verilmir. Hadisənin hansı səbəbdən baş verdiyi açıqlanmır. Xatırladaq ki, son vaxtlar Rusiyada yanğınların sayı kəskin şəkildə artıb.